Bütün yayı gözlədin. Çox darıxdın. Və budur. O an gəldi. Yeni həyəcanla. Misli də yeni mövsüm başladı. Yüksək uçuşlar hazırsansa, canlı məclərə misli görünməmiş əmsallar. Virtual idman oyunları hər zaman olduğu kimi misli də. Sən də istər misli məntəqələrinə gəl, istərsə misli.az'da oyna. Yeni mövsümün möhtəşəm həyəcanını misli ilə yaşa.